Burada bir Mehdi ağanın evidir. Bura 91 ya 92-ci ildə çəkilişi var bu evin. Məndə. Gör ermənilər və havadarları nə qədər insani keyfiyyətlərdən uzaq, vəhşi, barbar millətdir. Bax. Amma bunun 30 il əvvəlki, 33 il əvvəlki daha doğrusu kadrların bunu ilə bir yerdə paylaşacağam, baxarsınız. Bir Mehdi ağanın ocağı. Mir Mehdi ağanın evinin işğala qədər olan görüntüsü. Buyurun, indi sizə Qubadlının, Dondarlının işğaldan bir il əvvəl 1992-ci ildə çəkilmiş videosunu göstərirəm. Videonun əvvəlində 2025-ci il noyabr ayında çəkdiyim kadrlarla 33 il əvvəl çəkilən videoya baxıb ermənilərlə havadarlarının nə qədər insanlıq duyğularından uzaq, vəhşi, vandal olduğunu öz gözlərinizlə görün. Beynəlxalq aləmə özlərin yazıq, mədəni və qədim xalq kimi təqdim etməyə çalışan ermənilərin əsl siması bu kadrlarda öz əksini tapır. Düşmənlərimiz inanclarımıza hörmət qoymayaraq müqəddəs bildiklərimiz, hörmət etdiklərimiz nə varsa hamısının qədim tarixi olan kəndimizlə birlikdə dağıdıb viran qoyublar. Allahın lənətinə gəlsin erməniləri. Bu da ermənilər tərəfindən viran qoyulmuş Dondarlı kənd qəbirstanlığı və Mir Mehdi ağanın məzarıdır. Enzibillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Yasin sallallahu aleyhi ve sellem ve Kur'anil hakim. İnneke lamine mürselin tenzilel ecrahim. Litunzure kavme menzura bahum ve mil ve mille gel hakkel gel yaşlarım. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahus samed. Lem yalit ve lem yulet ve lem yekun lahu küffen ehad. Bismillahirrahmanirrahim. Kul enzi bi rabbil felak. Min şerri ma halak ve min şerri gasidin iza vekab ve min şerri hasidin iza hasad. Bismillahirrahmanirrahim. Kul enzi bi rabbin nas. Malik nas, illahi nas, min şerri vesvesil hannas. Ellezî yuvassı fi südrinat min cenneti ve yunat. Sadakallahu aliyyü azim. Enzi billah mineşşeytanirracim. Allah rəhmət eləsin. Yerin cənnət məkan eləsin. Allah bizi cərgəsindən ayırmasın. O dünyada qonşu olaq. Amin. Sağ olun, Allah var olun. Allah gerdə qalan. Allah ziyarətinizi qəbul eləsin. Cəddi həmişə üzərimizdə olsun. Amin. Məkanı amin. olsun. Allah torpaq sanı doğmalarına, əzizlərinə, bir də sevənlərinə ömür versin. Sağ ol, var ol Muradov. Sağ olun.